Aşura günü Hazreti Zeynəbin dilindən deyirlər. Deyirlər ki, Hazreti Zeynəb belə oxşayırdı. Deyirdi ki, mən də qaçdım, o da qaçdı. Mən də qaçdım, Şümür də qaçdı. Mən təllə tərəf qaçdım, o qətligaha tərəf. Mən də çatdım, o da çatdı. Mən təllə çatdım, o Hüseynə çatdı. Mən də oturdum, o da oturdu. Mən təllin üstündə oturdum, o Hüseynin sinəsi üstündə. Mən də çəkdim, o da çəkdi. Mən ah çəkdim, o xəncərin çəkdi. Mən də üzdüm, o da üzdüm.